Dağların ətirli çiçəklərinin təravətini özündə cəmləyən təbii arı balını sizə təklif edirik. Təbiətin insanlara bəxş etdiyi bu möcüzəli məhsulu əldə etmək üçün ekranda gördüyünüz nömrə ilə əlaqə saxlamağınız kifayətdir. Biz daha özümüz təqdim edirik. Əsədov zəminə 16 ildir bu balaxanıda burada yaşayıram, bu meşoqda. Balaxanın ikinci mədəndədəm. Gəlim mənim imkanım yoxdur, orada da pul istəyirlər dedi. Mənim imkanım yoxdur heç çürə. Xahiş edirəm sizdən mənə siz kömək eləyin. İşıq idarəsinə gedəndə sizi göndərdilər evin çərtiyə. Bəli, işıq idarəsinə gönlər, işıq idarəsinə getdim Razniya. Göndərdi Kən səvitinə, bələdiyyə, sonra bələdiyyədir getişirtir, gətir 20 yanvar sərəfdə haradə mənim başıma çıxmır o yanlar. Sahil tərəf. Mənim imkanım yoxdur o yanlara gedib gəlməyə. Salamat adamım yoxdur. Bir oğlum əskərlikdədir, bir oğlum da mənə güclə baxır. Mən özüm dura bilmirəm, özüm qalxa bilmirəm. Bir tərəfini insuz keçitmişəm 2 dəfə. İmkanım yoxdur, özüm həll eləyim. Bu vəziyyətinizdə icra kimiyyətindən. İcra hakimiyyəti 2 dəfə gəldi. Adıcə əskərimə görə dedim, dedi evizadə görədim. Əskərimin evin, anam onu ev qoyub. E, evit ki bir balaca, amma incə romansızdır. Ədəbə mü düzəldim bacarırsızsa, prezidentimiz deyib də kasablara kömək eləyin. Dədim o əskərinin evi necə olsa düzəldim mənim üçün. Onu da kağız yazdı çıxdı, getdi. Allah razı olsun 1-2 adam yardım elədi, kömək elədi, produktdan zaddan gətirdi. Amma başqa yerdən, heç yerdən mənə kömək gəlmədi. Bu, bu icra hakimiyyətidir, bu kənzəbətidir, bu başqa insanlardan heç yerdən yenə də Fəhlələr bu işləyən adamlardan mənə biraz kömək gəldi. Allah razı olsun hamınına. Bəs bələdiyyəyə müraciət etdim. Bələdiyyə özü gəlmişdi kənd səviətinin müavinilə. Yazlı, pozlu evi də göstərtdirdim uşağa ona. Buranı da yazlı, pozlu da çıxdı, getdi daha. Ay yarım da. Daha demədi ki, nəsə eləyəcək, nəsə eləməyərik. Mən də ona gəldim, mən də ona da dedim ki, belə-belədir. De, başqa heç yerdə gəlirsiniz deyirsiz ki, avtomobilə sıqdı. Bəli. Bəli, özüm də çək birinci qrupə. Bəli, bəli. Bir də nə 250 manat pensiya alıram başvaduğun. 250 manat pensiyadan başqa hara getsən borcun xərcin içindeyim. Allah razı olsun. O dediyim yardım edən adam Allah ondan min dəfə razı olsun. İşıqın pulu yığılıb qalmışdı. O yarzməleyən adama dedim, dedi at mənə göndərərəm, verim. Bəli, bəli. 5-6 ay idi qalmışdı. O dedi, at mənə, xala, mən sənə pulu göndərim, onu ödeyim. Onu elədim. Allah razı olsun. Bu da 3 ay idi qazın pulu qalıb. Heçin gəlməyiblər, söz yox, çək verməyiblər hələ. Heç gəlsələr dəc imkanım yoxdur, verərəm. Suyun pulu yaydan bəri qalıb. Başıma dönür. Su ala azma döyür. Levi belə işlədir, amma shortu qoyublar. Bunu da hətan gələcəyirsə pulun istəyəcəklər. Ev yağışdan damır, hər yer. Yeganə otaq bu otaqdır ki, yağışdan dammır. Otaq damır, çöl damır hər yer. Yayın istisində, qışın qarında, boranında ölürəm. İmkanım da yoxdur ki, kimdənsa mənə kömək olsun. Adicə işığı deyirdir ki, verən adam pozar eləyirsən işığın. Onunla da Allah razı olsun bu yardım eləyən uşaqlardan. Bilmirəm maşın kompaniyası idi, nə kompaniyası idi. Onlar gəldilər, mənə şunur aldılar, işıqlarımı təzələdilər hamısından. Paltaryam maşınım vardı, onu ayını yardım eləmişdilər. Allah razı olsun. 2-3 ay bundan qabaq. Onu düzəldə bilmirdim. Onu düzətdilər, mənə kömək elədilər. Dedilər xala, öcə, o işıq dedim dedi xala, o iş bizlikdir. İşıq nə qədər puldur? İmkan yoxsa, məndə də imkan yoxdur başa. Va dönüm. Bu evin çox şeyin yardım eliyi, bir də görsən yardım edirlər, gətirirlər, verirlər. Elə o oğlanlardan Allah razı olsun. Alca bu gördüyüm bu divardakilərin də onlar gətirdilər. Ayağımın altındakini də onlar gətirdilər. Sonra bir gəlin idi, kompaniyasını bilmirəm, o divanları gətirdi mənə, kömək elədi. Sonra bu əsgər şəhidimiz öldüyü İbrahim də nə idi, şəhidimiz Onur firması onu biraz kömək elədilər. Mən uşağıma bir şey eləyim deyənə. Bir çörəyimi yeyim, o mənə bir çörək zəd olsun, mənə kömək elədilər. Allah razı olsun. Ən çətini şeyim bir dənə işıqdı sənin başa döndüm. Ən çətirim telefon. Adicə dünən getmişəm, mən taksi ilə qonşunun dəksinə aparır məni telefon yerinə. Mən deyirəm ay bala mən şəkər adamam. Bir də görsən saat 4-də, 5-də mənim şəkərim qalxır. Uşaq hansı adamın qapısına gətsin, telefon zəng eləsin. Kim saat 4-də qapsını açar? Mənə kömək eləyin, telefonumu çəkin. Onlar da məni deyir, gəl bələdiyyəyə, nə bilim hara-hara. Aba şoğduram, mən gedə bilmirəm axı. Mənim hər yerə qafadan uşaq məni maşına mindirib taksinlə bir yerə aparmağım da 10 man, 20 man puldur. Mənim imkanım yoxdur. Mən şəkər adamam, insülin adamam. Adicə doktor bunu 10 gün bundan qabaq məni bir günə dəvət edər man, Balensiyaya yazdı məni. Dedi ki, yazdı, dedi, gəl sonra dedi ki, mən səndən qorxuram. Sən Balensiyaya getsən, sən risk qrupundasansan, koronavirus tuta bilərsən. Çünki həm şəkərim var, həm yaralarım var. Insülin keçirdimisən. Sən risk qrupundasansan, sən gəzsən, Balensiyada uzanarsan, bu müalicə ilə o müalicə xəstəlik tutarsan. Adicə nə bilmən bu ayaqçı dedi iynə batıracaqlar, qanını yoxlayacaqlar. Ayağım şişib. Şişib ayağım əyəqim, tamis. Ayağımın üstü o gündədir. Adicə mən onu yetdirib yoxlatdıra bilmədim sənin başvacın. Yoxdur imkanım. İki uşaqdı. Biri mənə baxırdı, biri gedirdi çörək qazanırdı, gətirirdi mənə. İndi o da azkərlikdə